Yani 28'i gece 12.00'da artık ülkeye dahil oldu, oldu, olmadısa maşınlar kalacak sərhəddə. Nazirlər Kabineti yaşı 10 ildən çox olan minik avtomobillərinin Azərbaycan ərazisinə gətirilməsinin məhdudlaşdırılması ilə bağlı qərar qəbul edib. Qərara əsasən zavod buraxılış tarixinə görə yaşı 10 ildən çox olan minik avtomobillərinin Azərbaycan Respublikası ərazisinə gətirilməsi məhdudlaşdırılıb. Qərar 29 mart 2023-cü il tarixdən qüvvəyə minib. Lakin 29 mart 2023-cü il tarixi də daxil olmaqla həmin dövrədək vətəndaşlar tərəfindən xarici ölkələrdən sifariş verilib, ödəniş edilərək müqavilə bağlanan yaşı 10-dan çox olan avtomobillərin ölkəyə gətirilməsinə icazə verilir. Sosial şəbəkədə yayılan görüntülərdə bildirilir ki, bugün ölkəyə avtomobil gətirmək üçün son günə hesab olunur. Əks təqdirdə avtomobillər sərhəddə qalacaq və ölkə ərazisinə daxil ola bilməyəcək. Hazırda Dövlət Gömrük Komitəsinin avtomobil parkında yer olmadığı üçün Meyvəli Ticarət Mərkəzinin parkingində minlərlə maşın növbə gözləyir. Ehtimal olunur ki, hazırda ümumi dəyəri 16 milyon dollar olan 4000 avtomobil gömrükdə gözləyir. Bunlar Bakıya daxil olan maşınlardır, növbə gözləyirlər. Təkcə də bunların boşalmağı bəlkə də bir ay çəkər. Çünki yer olmadığı üçün bizim gömrükdə artıq Meyvəlinin parkovkasına giriblər. Minlərlə maşın var, minlərlə.